Badamlı. Adı ve babıyla. Tabii mineral sıfır suyu. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov növbəti dəfə Azərbaycana qarşı qərəzli açıqlamaları ilə diqqət çəkib. Lavrov Xocavəndə saxlanılan 62 nəfər erməni diversantı hərbi əsir hesab edərək əsirlərin hamının hamıya prinsipi ilə dəyişdirilməsini, Qarabağın yekun statusunun gələcəkdə həll olunmasını, Ermənistanın dövlət rəsmilərinin Qarabağa səfər edən zaman rəsmi Bakıdan icazə almasının ehtiyac olmadığını vacib sayıb. Milli Məclisin Xocalıdan olan deputatı Elman Məmmədov Modern Az'a bildirib ki, Sergey Lavrov əvvəlki amplasında qərəzli fikirlərinin cəmiyyətə sırmağa başlayıb. O, arada bir maskalanır danışmır. Lazım gələndə isə ürəyində saxlaya bilmədiyi qərəzi içindəki kini üzə çıxarır. Lavrov deyib ki, gələcəkdə Dağlıq Qarabağın statusuna baxılacaq, bu onu göstərir ki, həmin məsələ hələ də gündəmdədir. Bir tərəfdən də Lavrov erməni rəsmilərinə məsləhət verir ki, düşünülməmiş bəyanatlar səsləndirməsinlər. Ona demək lazımdır ki, bu illər ərzində düşünülməmiş bəyanatları elə sən özün vermisən. Lavrov yenə yalan, yanlış fikirlər səsləndirməyə başlayıb. Rusiya sülh məramlılarının Dağlıq Qarabağdakı bir tərəfli fəaliyyəti Türkiyədə də narahatlığı getdikcə artırır. Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu mətbuatı açıqlamasında diqqətə çatdırıb ki, Qarabağdakı Rusiya sülh məramlılarının statusuna dair anlaşmanın imzalanması vacibdir. O, Laçın dəhlizi vasitəsilə Azərbaycan ərazisindən keçən şəxslərin sülh məramlılardan yox Azərbaycandan icazə almalı olduğunu vurgulayıb. Vətəndaş və İnşaf Partiyasının sədri Əli Əliyev məsələ ilə bağlı Yeni Sabah az açıqlamasında qeyd edib ki, Rusiya sülh məramlıları Azərbaycan ərazilərində sülh məramlı missiyasına aid olmayan fəaliyyətlə məşğuldur. Bunu prezident ifadə edib. Biz də müşahidə edirik. Həmin qüvvələr faktiki olaraq sülh məramlı yox, erməni məramlıdır. Orada olan həmin qüvvələr ermənilərin bizim ərazilərimizə yerləşdirilməsi ilə məşğuldur. Rusiya hərbi bazasının yaradılması üçün fəaliyyət göstərirlər. İki aydan çox olan müşahidələrimizə əsasən onların niyyətinin nə olduğunu bilirik. Siyasətçinin sözlərinə görə Rusiya sülh məramlılarının niyyəti ondan ibarətdir ki, Azərbaycan öz torpaqlarına nəzarət etmək imkanına malik olmasın və Forpost Ermənistanda olan Rusiya hərbi bazasının funksiyasını Azərbaycan ərazilərində həyata keçirsin. İki gün öncə tərxis olunan əsgər dəm qazından boğularaq vəfat edib. Yeniyavaz.com Qafqazinfo-yə istinadla xəbər verir ki, 22 yaşlı pənahlı Teymur Emilioğlu yanvarın 15-də xidmət etdiyi Laçın rayonundan tərxis edilib. O birbaşa ata evinə Bakı şəhəri Hövsan qəsəbəsinə gəlib. Yanvarın 17-si gecə saatlarında isə çimmək üçün hamama gedib, bir müddət ondan xəbər çıxmadığını görən ailə üzvləri onu çağırıb və cavab almayıblar. Daha sonra pənahlının dəm qazından boğularaq öldüyü məlum olub. Pənahlı bugün hərbi komissarlığa gedərək hərbi biletinə möhür vurdurmalı və mükafatlandırıldığı medalları almalı imiş. O, vətən müharibəsində hərbi ixtisasına uyğun olaraq snayper kimi xidmət edib. Füzuli, Hadrut, Şuşa və Laçın uğrunda döyüşlərdə iştirak edib. Onun böyük qardaşı sərhəd xidmətinin zabiti, kiçik qardaşı isə yeniyetmədi. Pənahlı bugün Hövsan qəsəbəsində dəfn edilib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycan və Ermənistanın hərbi əsirlərin mübadiləsi ilə bağlı siyahları dəqiqləşdirdiyini deyib. Yeniyavaz.com RR istinadən xəbər verir ki, Lavrov bu haqda 2020-ci ilin yekunlarına dair mətbuat konfransında məlumat verib. Onun sözlərinə görə əvvəlcə hər iki tərəf itkin düşmüş şəxslərin siyahlarını tərtib etməlidir. Rusiyalı nazir həmçinin bildirib ki, əsirlərlə bağlı siyahının təqdim edilməsində Ermənistan tərəfi problem yaşayır. Onlar vaxtında bu cür siyahları təqdim etmir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlunun Moskvaya gedəcəyini bildirib. Yeniyavaz.com Sputnikə istinadən xəbər verir ki, bu haqda Lavrov 2020-ci ilin nəticələrinə dair keçirilən konfrans vaxtı məlumat verib. Qeyd edək ki, nazir konfransda həmçinin Dağlıq Qarabağda və Suriyada baş verən hadisələrə Rus müxalifətçi Navalnı və ABŞ ilə bağlı məsələlərə də toxunub.
Azərbaycan Respublikasında koronavirus infeksiyasına 118 yeni yoluxma faktı qeydə alınıb. 503 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Avazkama verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 13 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 227.391 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 215.771 nəfər müalicə olunaraq sağalıb, 3.022 nəfər vəfat edib. Aktiv xəstə sayı 8.598 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 3.399, ötən müddət ərzində isə ümumilikdə 2.321.592 test aparılıb. Qeyd edək ki, ötən gün koronavirusa yoluxanların sayı 322 olub. Bugünə qədər 2.650 şəhidin 6.500 ailə üzvünə sosial ödənişlər təyin edilib. Eləcə də son bir ildə daha 1.500 şəhid ailəsi və müharibə ilə əlaqdar əlilliyi olan şəxsə mənzil və fərdi ev, 400 müharibə əlilinə avtomobil verilib. Reportun xəbərinə görə bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Mavini Anar Kərimov deyib. O qeyd edib ki, keçmiş köçkünlər üçün tikilən mənzillərin Prezident İlham Əliyevin göstərişi ilə şəhid ailələrinə verilməsi üçün həmin mənzillərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilməsi prosesi bitmək üzrədir. Bu, yeni mühüm proqramın şəhid ailələri, müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin evlə təminatında növbəti ciddi irəliləyişə imkan verəcəyini deyib. Dövlət büdcəsinə ödənilən vəsait ölkəmizin qüdrəti və vətəndaşlarımızın sosial rifahıdır. Yeni Avaz.com xəbər verir ki, bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov sosial media hesabında yazıb. Vergiləri vaxtında və tam ödəyən hər vergi ödəyicisinin dövlətin tərəqqisində payı var. Ötən il Dövlət Vergi Xidməti tərəfindən dövlət büdcəsinə 7,4 milyard manata yaxın vəsait daxil olub, deyə nazir bildirib. Azərbaycan tərəfi 2-ci Qarabağ müharibəsində həlak olmuş 2 erməni hərbçinin meytini Ermənistana təhvil verib. Reportun xəbərinə görə bu barədə Ermənistanın mətbuatı məlumat yayıb. Qeyd edilir ki, onlar bu günə kimi itkin düşmüş sayılırdılar. Bununla da Qarabağda meytləri tapılan erməni hərbçilərin sayı 1232 nəfərə çatıb. Qeyd edir ki, bunlar itkin sayılan erməni hərbçilərin sayıdır. Ermənistanın Səhiyyə Nazirliyi daha əvvəl müharibədə həlak olmuş 3300-dən çox hərbçinin meytinin ekspertizadan keçirildiyini xəbər verir. Bu gün itkin erməni hərbçilərin axtarışları Şuşa, Hadrutda, Cəbrayılda və Füzulidə də davam etdirilir.